Xoşlanmısınız, Ehtibar müəllim. Bir daha sizi görüb şad oldum. Xoş gününüzə gəlir. Siz İtaliya səfəri haqqında soruşdunuz, mən sizə bir neçə məlumat verim. Qeyd edeyim ki, İtaliya səfəri çox böyük, möhtəşəm bir tədbirdir. UNESCO və İtaliyanın Fabriano şəhərinin icra hakimiyyəti tərəfindən təşkil olunur. 72 ölkədən, 180 şəhərdən 500 sənətkar dəvət olunur. Azərbaycandan da Şəkidən məni dəvət edirlər. İcra başçısı ilə bir yerdə gedib orada ölkəmizi təmsil edəcəyik. Dünyada 180 yaradıcı şəhərlər var, bizdə də Şəkidir. Belə qərara gəldik ki, Şəkinin qədim şəbəkəmizini geniş dairədə dünyaya bir daha tanıtmağa çalışaq. Gördüyünüz bu əsərin 270 yaşı var. Qədim Şəki evindən, ota beşiyindən bir məkandan sökülmüş vəziyyətdə mənə gətirdilər. Bunu bərpa etmişəm, Pekində və Moskvada nümayiş etdirmişəm. İndi də İtaliyaya aparmaq fikrim var bu tədbirdə. Bu pəncərənin şüşələri İtaliyadan gəlib, 300 il qabaq. Şəki xanı Hüseyin xan müstəqil xanlıq olub, İtaliya ilə, bütün dünya ilə birbaşa ticarət əlaqələri olub. İpək verib yerinə bu şüşələri gətirdi İtaliyada. Bu əsərin adını 300 il qabaq İtaliyadan Şəkiyə, 300 il sonra Şəkidən İtaliyaya belə bir başlıqla nümayiş etdiricək. O cümlədən çox maraqlı, gözəl bir yeni əsər də aparasıyam ora. Bu əsər də çox maraqlı bir əsərdir. Xalça şəbəkə əsəridir. Hansı ki, bu şəbəkə Təbrizdə keçirilən Beynəlxalq Festivalda birinci yerə layiq görülmüşdür. 31 ölkədən 200 sənətkar qatılan beynəlxalq sərgidə. İndi İtaliyada nümayiş etdiricək. Yəni, mən çox sevinərəm ki, bizim bu gözəl tarixi mədəni irsimiz oradakı bütün yaradıcı şəhərlər şəbəkəsindən gələn sənətkarların işini üstələsin, yüksək yerlərə layiq görürsün. Yaşayarız, görərik, ümidim çoxdur. İnşallah səfərdən sonra da bir daha görüşərik etibarına. Çox sağ olun. Uğurlar olsun.